Milli musiqimiz, musiqi alətləri, rəqslərimiz, təkrarsız muğam, aşıq sənəti, əsrarəngiz xalçalarımız. Azərbaycan mədəniyyəti və incəsənəti qardaş ölkə Türkiyədə nümayiş olunub. Azərbaycan mədəniyyəti və incəsənəti günü çərçivəsində tədbirlər İstanbulda davam edib. Milli xalçalarımızdan ibarət sərgi açılıb. Sərgidə tarixi Azərbaycan xalçaları ilə yanaşı mütəxəssis Elnarə Rəsulovanın kolleksiyasına aid toxuma nümunələri təqdim olunub. Gülzadə Abdullovanın Azərbaycanı bölgələr üzrə təmsil edən 9 qadın geyimi də sərgiyə xüsusi rəng qatıb. Tədbirdə Türkiyə ilə Azərbaycan arasındakı tarixi bağlar, ortaq mədəniyyətimiz barədə danışılıb. Qədim tariximiz, zəngin mədəniyyətimiz və onun bəşər sivilizasiyasına verdiyi töhfələr barədə məlumat verilib. Xalq artistləri, əməkdar artistlərin ifasında milli musiqimiz təqdim olunub. Tədbirdə uzun dərə, turacı, qardaşlıq rəqsi kimi rəngarəng rəqsləri ifa edilib. Fəridə İsmailova, Sevgi Əlizadə, Mədəniyyət Xəbərləri.